Hər birinizi salamlayıram. Deməli bu günlərim dedim qoysa YouTube-a qəlyanın hazırlanmasının videosunu çəkin. Dilimizi götürdük. Biraz içində yarpaqlar böyük və balaca var. Dedik onları bir qəşəncə doğraya. Çox da çoxda yox, normal. Ənənəvi yemək pəhralar atdı. Əsasən krem tabaqları vilka ilə yığsalar daha yaxşıdır, amma belə tabaqları əllə yeyirəm. Düzügünkə ilə də yığanlar, amma mən öyrənmişəm ki, əllə yeməğa. Çöbə hazır. Onun üzərinə bir daha qalağımızı qoyuruq. Kömlərimiz qızsın. Bu cür çəkək, dadına, tüstüsünə baxaq görək necədir. Və dedim ki, bu günlərim sizin üçün şərbətlinin, annaslan apelsinin qarışıq olan dadın yoxluğu. Görün necədir, dadı, tüstüsü. Bundan sonra sizlərə də məsləhət görüm ki, dadı qəşəngdir. İndi düzdür, hərən bir ağız dadı var. Müxtəlif cürdə insanlar çox hoşlanmayə bilərlər, insanlar var xoşuna gələdirlər. İdiki məyhoqlıya, təngib müştərilərə deyək ki, dadı necədir, istəyənlər alıb istifadə edəsinlər. Kömürlərimiz də artıq qəşəng tünd qıb qırmızı qızardır və qoyduq bura bu bir dənə səs var. On çəkə görə effekti bu necədir, tüstüsü, dadı və sizlerle paylaşacam bunu. İzləmələ qalın. Qəlyanımız da artıq dəmdildi və indi çəkəy, tüstüsü ilə dadına bir dənə baxaq görə görə necədir. Dadı çox qəşəng. Yəni bildiyin anlasan apelsinin dadı həqiqətən də gəldir, nəzətlidir. Bunun bir dənə, tüssüsü də, də qəşəng indi gördüyünüz kimi, bunun bir dənəyi çatmır. Biraz buna, bunun tərkibində buzduluq yoxdur, sadə yedi. Bunun yanına biraz buzduq atırıb çox qəşəng gedir də, yəni sərinliyi yerində. Belə amma dadı, yəni yüngüllüyü öz yerində, çəkimi öz yerində, tüssüsü də əla dadı ki, yəni eyni aperisin annasın, dadı gəlir, hiss olunur yəni ağızda. Bizi izlədiyinizsə, sağ olun. Videonu bəyənib bize tacib atmayı unutmayın. Əgər belə bir videoları istəyirsinizsə, tutunları yoxluyum, aparatları yorumlarda yazın. Gələn səfər ayrı bir digər tutunun yoxluyum və ya aparatı yoxlayım sizlərə təqdim edim. Çox sağ olun.